iştirakçıları, şəhid ailələri, qazilər və əziz qonaqlar. İlk olaraq sizləri 27 sentyabr anım gününə həsr olunan tədbirdə salamlayırıq. Vətən uğrunda canlarını qurban verən, axıtdığı qanları ilə tarix yazan, gələcək nəsillər üçün vətən sevgisinin bariz nümunəsi olan şəhidlərimizin əziz xatirəsi daima qəlbimizdə yaşayacaqdır. Tədbiri açıq elan etmək üçün Azərbaycan Respublikasının dövlət himni səslənir. Azad edilən torpaqlarımızda dalğalandırmış, ölkəmizin ərazi bütövlüyü yolunda canlarını fəda etmiş qəhrəman 2020-ci il 2 dekabr tarixli sərəncamı ilə hər il sentyabr ayının 27-si tarixinin Azərbaycan Respublikasında anım günü kimi qeyd edilməsi qərara alınmışdır. Çıxış üçün söz verilir. Cəlilabad rayon icra hakimiyyətinin başçısı cənab Rafiq Cəlilova. Hörmətli tədbir iştirakçıları, müqəddəs şəhidlərimizin bizim üçün hər zaman əziz olan valideynləri, ailə üzvləri, 4 il bundan öncə, 27 sentyabr 2020-ci ildə Azərbaycan xalqının həyəcanla çoxdan gözlədiyi ordumuza əks hücum əmri verildi. O gün, bu gün xalqımız birləşib, demək olar ki, bir can, bir bədən olaraq, ürəyi bir döyünərək, nəbzi bir döyünərək, yalnız cəbhədən gələn xəbərlərlə yaşadı. Qəhrəman igidlərimiz çox qısa bir zamanda bütün dünyanın keçilməz Ohanyan səddi adlanan döyüş istehkamlarını çox qısa bir zamanda darmadağın etdi.